Bora Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astı və xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, xoş gördük. Hər birinizi xəbərləri təqdim edirik. Studiyada Samirə Mustafayevadır. Prezident İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiyanın kraliçası Ülya Həzrət II. Elizabetə təbrik ünvanlayıb. Təbrikdə deyilir. Ülya Həzrət Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının Milli Bayramı təvəllüd gününüz münasibəti ilə sizi və sizin simanızda bütün xalqınızı şəxsən öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edir və ən xoş arzularımı çatdırıram. Eyni zamanda platin yubileyiniz taxta olmağınızın 70 illiyi ilə əlaqədar sizə ən səmimi təbriklərimi yetirməkdən məmnunluq duyuram. Son 7-10 illik boyu Birləşmiş Krallığın rifahı, hər tərəfli inkişafı naminə yorulmaz fəaliyyətiniz, şəxsi nümunə və fədakarlığınız sizə dünyada böyük rəğbət, hörmət və nüfuz qazandırıb. Azərbaycanla Birləşmiş Krallıq arasında münasibətlərin bütün inkişaf mərhələlərində, hazırki səviyyəyə yüksəlməsində, bugün əməkdaşlığımızın bir sıra sahələrdə strateji xarakter kəsb etməsində sizin töhfənizi xüsusi qeyd etmək istərdim. Bu il dövlətlər arası əlaqələrimizin tarixində əlamətdar il dönümüdür. Biz ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyini qeyd edirik. Bu dövr ərzində Azərbaycanla Birləşmiş Krallıq arasında təşəkkül tapan dostluq əlaqələrinin mövcud vəziyyəti bizi sevindirir. Əminəm ki, qarşılıqlı etimad və dəstəyə əsaslanan münasibətlərimiz, səmərəli çoxşaxəli əməkdaşlığımız bundan sonra da uğurla inkişaf edəcək və genişlənəcək. Ülya Həzrət sizi bir daha səmimiyyətlə təbrik edir. Möhkəm can sağlığı, uzun ömür, xoşbəxtlik fəaliyyətinizdə uğurlar. Dost xalqınız daim firavanlıq diləyirəm. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Müstəqillik günü münasibətlə Prezident İlham Əliyevin ünvanına təbrik məktubları gəlməkdə davam edir. Qətər dövlətinin əmiri Şeyx Təmim bin Həməd Əl-Tani, Bəhreynin kralı Həməd bin İsa Əl-Xəlifə, Kanadanın general-qubernatoru Mary Simon, Bruneyin sultanı Hacı Həssənal Bolkiah, Şrilanka Demokratik Sosialist Respublikasının prezidenti Gotabaya Rajapaksa, Dominikan Respublikasının prezidenti Luis Abinader, Kot Divuar Respublikasının prezidenti Alassani Uatta, Benin Respublikasının prezidenti Patris Talon, Qətər dövləti əmirinin müavini Abdullah bin Həməd Əl-Tani, Bəhreyn Krallığının vəliəhdi Nazirlər Şurasının sədri Salman bin Həməd Əl-Xəlifə müstəqillik günü münasibətilə Prezident İlham Əliyevə təbrik ünvanlayıblar. Bugün enerji təhlükəsliyi dünya dövlətlərinin milli təhlükəsizlik məsələsidir. Rusiya-Ukrayna hərbi toqquşmasından sonra Avropanın üzləşdiyi yeni vəziyyət məsələ bunu bir daha təsdiq etdi. Bakının ev sahibliyi etdiyi enerji həftəsi istər yeni vəziyyəti nəzərdən keçirmək, istərsə də Azərbaycanın potensialını qiymətləndirmək, əməkdaşlıq perspektivlərini müzakirə etmək baxımından olduqca əhəmiyyətlidir. Bugün yeni geosiyasi vəziyyət və enerji bazarlarındakı təlatümlər alıcıları alternativ enerji mənbələri və dəhlizləri barədə daha böyük həyəcanla düşünməyə vadar edir. Əsrin müqaviləsi ilə Avropanın neft təchizatçılarından birinə çevrilən Azərbaycan qaz ixrac potensialı ilə bu mövqeyini bir qədər də artırıb. Xüsusilə 2020-ci ilin sonuncu günündə tamamlanan Cənub qaz dəhlizi həm də genişləndirmə perspektivləri ilə olduqca əhəmiyyətli görünür. Hazırda Türkiyə, Gürcüstan, Balqaristan, Yunanistan, Albaniya və İtaliya Azərbaycan qazının alıcılarıdır. Ancaq son soyuq qış və ənənəvi tədarükçülərlə soyuq münasibətlər göstərdi ki, qoca qitənin alternativlərə ehtiyacı olduqca böyükdür. Avropa qitəsində təbii sərvətlərimizlə bağlı fəaliyyətimizin genişləndirilməsi həm bizim, həm də tərəfdaşlarımız üçün zəruridir. Biz hasilatın və ixracımızın artırılmasına müvəffəq olduq. Energetika nəhənglərinin bir araya gəldiyi Bakı Enerji Həftəsi əməkdaşlığı şaxələndirmək üçün potensialı nəzərdən keçirmək baxımından səmərəli platforma kimi çıxış edir. Və nəzərə almaq lazımdır ki, enerji məsələsinin dövlətlərin milli təhlükəsizliyinin mühüm amilinə çevrildiyi indiki halda enerji gündəliyi həm də siyasi gündəliyə əhəmiyyətli dərəcədə təsir göstərir.
mühüm məsələlərin müzakirəsi üçün qonaqlarımız arasında bir çox ölkələrdən üstəlik səviyyəli rəsmilər var. Eyni zamanda əlbəttə biz Cənub Qaz Dəhlizinin komanda üzvləri, o cümlədən hökumətləri ilə fəal diyaloğu davam etdirməliyik. Azərbaycanın artan rolu Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden'in Beynəlxalq Xəzər Neft və Qaz sərgisinin açılışı ilə əlaqədar Azərbaycan Prezidenti İlham Əliyevə ünvanladığı məktubda da xüsusi vurğu ilə qeyd edilir. Stat. Enerji təhlükəsizliyi məqsədlərimizə nail olmaq üçün şaxələndirmə həmişəkindən daha vacibdir və Azərbaycan bu məqsədə nail olmaq üçün göstərilən regional səylərdə mühüm rol oynayıb. Azərbaycan yeni çağırışlara da adekvat reaksiya verir. Bərpa olunan enerji sayəsində həll edici yatırımlar edir və uzun müddətli strategiyasını ardıcıl addımlarla icra edir. Xəzər dənizinin Azərbaycan sektorunun potensialı 150 min megavat təşkil edir. Eyni zamanda 2-ci Qarabağ müharibəsi nəticəsində işğaldan azad olunmuş ərazilərdə, xüsusilə də Kəlbəzər və Laçının potensialının 9-10 min megavat olduğunu hesab edirik. Göründüyü kimi, Avropanın yeni enerji xəritəsində Azərbaycan yalnız iştirakçı deyil, ona dizayn verən mühüm mərkəz kimi çıxış edir. Vüsal Mətləb, AzTV Xəbər. Bugündən etibarən Bakı Konqres Mərkəzində Bakı Enerji Forumu öz işinə başlayıb. Tədbirdə qlobal enerji perspektivləri, yaşıl enerjiyə keçidin maliyyələşdirilməsi, qaz təchizatı məsələləri, Xəzər regionunda kəşfiyyat və hasilat imkanlarının xəritəsi və bir sıra digər aktual məsələlər müzakirə olunur. Mövzunu əməkdaşımız Səbuhi Vaqifoğlu davam etdirəcək. Bakı Enerji Həftəsinin bir hissəsi olan forum qlobal enerji bazarının əsas oyunçularını, beynəlxalq şirkətlərin rəhbərlərini və mütəxəssislərini bir araya gətirib. Bu il forumda dünyanın 20 ölkəsindən 300-dən çox nümayəndə iştirak edir. Forum yerli və xarici şirkətlərin nümayəndələrinin ünsiyyət qurmasına, mümkün əməkdaşlığın bütün aspektlərini ətraflı müzakirə etməyə imkan verir. Eləcə də iki tərəfli biznesdən biznesə kimi işgüzar görüşlər keçirilir. Enerji həftəsi ənənəvi olaraq ölkəmizdə və regionda baş verən enerji proseslərinin, enerji hadisələrinin müzakirəsi üçün, gələcək planların dəqiqləşdirilməsi üçün, gələcək əməkdaşlıqların əsasının qoyulması üçün əsas iştirakçıların, dövlət nümayəndələrinin, özəl şirkət nümayəndələrinin bir araya gəldiyi çox səmərəli bir forumdur. Diqqət çəkən məqam odur ki, 90-cı illərdə, ötən əsrin 90-cı illərində necə neftlə bağlı Azərbaycana maraq vardısa, hazırda da bu forumda yüksək Çinli başqa hökumətlərin nümayəndələrinin enerji sektoruna məsul şəxslərin iştirakına diqqət etdikdə görürük ki, həqiqətən Azərbaycana maraq böyükdür. Forum enerji sənayesinin aparıcı nümayəndələri ilə görüşmək, yeni səmərəli və qarşılıqlı əlaqələr qurmaq, habelə mövcud əlaqələri genişləndirmək üçün unikal imkan yaradır. Forumda müxtəlif ölkələrin yüksək səviyyədə təmsil olduğunu görmək çox xoşdur. Bu, regionda enerjinin gələcəyi ilə bağlı müzakirələr aparmaq üçün əla imkandır. Azərbaycan dünya bazarlarını enerji ilə təmin etməkdə zəngin tarixə malikdir. BP əmindir ki, Azərbaycan gələcəkdə də bunu davam etdirəcək. Bizim enerji təchizatı və enerji sahəsində əməkdaşlıq barədə sağlam düşüncə ilə müzakirələr apara biləcəyimiz platformalara ehtiyacımız var. Əfsuslar olsun ki, Avropada bu debatlar ideoloji və fəlsəfi əsaslarla aparılır. Baxmayaraq ki, enerji təchizatı ideoloji, fəlsəfi deyil, fiziki məsələdir. Qeyd edək ki, foruma Qarabağda yekun vurulacaq. İyunun 4-də Şuşa şəhərində Bakı Enerji Forumunun iştirakçılarının sessiyası keçiriləcək. Səbuhi Vaqifoğlu, Qəhrəman Məmmədov, AzTV Xəbər. Bakıda 7-ci Beynəlxalq Sosial Elmlər Konqresi başlayıb. ADU Universitetində Milli Məclis, Türkiyə Böyük Millət Məclisi və Beynəlxalq Balkan Universitetinin birgə təşkilatçılığı ilə keçirilən 3 günlük toplantının ilk günündəki müzakirələr barədə əməkdaşımız Südabə Cahangirlinin süjetindən biləcəyik. Bakıda keçirilən 7-ci Beynəlxalq Sosial Elmlər Konqresinin əsas mövzusu Qarabağdır. 3 günlük toplantıda torpaqlarımızın işğaldan azad edilməsi ilə regionda yaranan yeni reallıqlar, çağırışlar, geosiyasi vəziyyət və sülh quruculuğu mövzularında müzakirələr aparılacaq. 30 illik işğaldan sonra Azərbaycan torpaqlarının azad olunması bizim ümumi tariximizə xüsusi əhəmiyyət
ve değer bəxş etmiştir. Müzakirələr elmi dairələrimizin birgə fəaliyyətinin gücləndirilməsi, ölkələrimiz və xalqlarımız üçün mühüm mövzuların nəzərdən keçirilməsi baxımından faydalı olacaq. Sosial elmlər sahəsində gələcəkdə təşkil olunacaq müzakirələr dəyərli töhfələr verəcəkdir. Alimlərin əsas diqqət yetirəcəyi mövzulardan biri ermənilərin xalqımıza qarşı törətdiyi Xocalı qətliamıdır. Tüm dünyaya yaşananların boyutlarını haykırmaya, ilan etməyə devam edeceğiz. Kafkasya'da kalıcı barışın tesisi için kardeşlerimizin haklı davasına destek vermeye Türkiye olarak her zaman Azerbaycan'ın yanında olmaya, yanında durmaya devam edeceğiz. Devlet programı çerçevesinde de Azerbaycan ve Türkiye arasında, daha doğrusu Türk üniversitelerinde təhsil alacak Azerbaycanlı tələbələrin desteklenmesi prioritet istiqamətlərdəndir. Məhz dünən bu programın artık son yekun sənədləri imzalanmış. Qarabağda yaşanan soykırım bir savaşın sonucu değil, bir hedeftir. 31 Mart 1918 yılı Azerbaycan ve bütün Türk dünyası için önemli bir tarihtir. Ve bizim görevimiz eğitimle, bu tür konferans ve çalışmalarımızla unutmamak ve unutturmamak için elimizden geleni yapmaktır. Toplantı iki gün Bakı'da panel müzakirelerle devam edecek, üçüncü gün Şuşa'da başa çatacak. Sülave Cahangirli, Rüstem Mikailzade, ASTV Haber. Şuşa eli çərçivəsində Dövlət Sosial Müdafiə Fondu pensiyaçılara xoş təşəbbüslə çıxış eləyib. Bugün Şuşalı pensiyaçılar öz doğma şəhərlərinə səfər eləyiblər və səfərlə bağlı ətraflı məlumatı bizimlə indi birbaşa bağlantı olan əməkdaşımız Səkinə Hacıyeva çatdıracaq. Hər vaxtınız xeyir olsun Səkinə, buyurun, eşidirik sizi. Axşamınız xeyir olsun. Sizi və tamaşaçıları da salamlayıram. Biz sizi yenidən Şuşadan salamlayırıq və bir qrup pensiyaçı ilə biz hal-hazırda Şuşa şəhərindəyik. Dövlət Sosial Müdafiə Fondunun təşkilatçılığı ilə Şuşa ili çərçivəsində əslən Şuşadan olan pensiyaçılar hazırda Şuşa şəhərindədirlər. Öz gəncliklərinə, xatirələrinə yenidən səfər ediblər və öz yaxınları ilə hal-hazırda danışırlar və onlara da Şuşanı göstərməyə çalışırlar virtual da olsa. Səfər 2 gün davam edir və səfərin təfərrüatları ilə bağlı daha ətraflı məlumatı mən istəyərdim Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay bəydən öyrənək. Salam, hər vaxtınız xeyir olsun, sizi Şuşada xoş gördük. Yəqin ki, Şuşaların sevincini onların çöhrəsindəki elə gülüşdən, təbəssümdən bilmək olur. Bax, bu cür səfərlər ardıcıl olacaqmı? Sözsüz ki, bugünkü bizim səfərimiz Şuşa eli çərçivəsində təşkil olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun təşkilatçılığı ilə bu tədbiri biz təşkil etmişik. Şuşadan olan pensiyacılarımızı Şuşaya gətirmişik. Bu insanlar burada doğulub, boya başa çatıblar, burada gəncliyini yaşayıblar və düşmənin, mənfur düşmənin işğalçı siyasəti nəticəsində öz doğma yurd yuvalarından dərgin düşüblər. Sözsüz ki, 30 illik fasilədən sonra bura qayıtmaq hissi tam başqadır, tam fərqlidir. Bunları sözlə ifadə etmək, təsvir etmək mümkün deyil. Səfər çərçivəsində biz pensiyacılarımızdan birgə Yuxarı Gövhər Ağa Məscidini, Bülbülün Ev Muzeyini, Üzeyir Hacıbəyovun Ev Muzeyini, eləcə də Cıdır Düzünü, Molla Pənah Vaqifin məqbərəsini ziyaret edəcəyik. Onlara səfərlərimiz nəzərdə tutulur. İnanırıq ki, bu səfər pensiyacılarımızın ürəyincə olacaq. İnşallah bu Şuşa ili çərçivəsində bu tədbirlərimiz, silsilə tədbirlərimiz davamlı şəkildə təşkil olunacaqdır. Təşəkkür edirik. Bir sual da verim sizə. Bayaqdan pensiyaçılar çox həyəcanlıdırlar ki, bizim evimiz buralara yaxındır, öz evimizi görə biləcəyikmi? Görə biləcəklərmi? Müəyyən edilmiş proqram çərçivəsində çalışacağıq ki, maksimum şəkildə pensiyaçılarımıza öz doğma yurd yuvalarını göstərək, inanırıq ki, əlimizdən gələni bu uğurda edə biləcəyik. Təbii ki, şərait olduğu təqdirdə. Çox təşəkkür edirik ətraflı məlumat üçün. Qeyd edək ki, Himalay bəyin də qeyd etdiyi kimi bu cür silsilə tədbirlərin davamlı olacağı proqnozlaşdırılır, planlaşdırılır və gələcəkdə də pensiyaçıların Şuşa şəhərinə səfərləri, turları təşkil olunacaq. Hələlik çatdıracağımız informasiya bunlardan ibarət idi. Bir şey də qeyd edim ki, biz sabah da burada olacaq və bizim təqdim etdiyimiz Himalay bəyin də təqdim etdiyi bildirdiyi tur əslində sabah baş tutacaq və sabah
biz müəyyən məkanları gəzəcəyik, həm də pensiyaçılar öz evlərini də görmə şansı qazanacaqlar. Hələlik isə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə. Təşəkkür edirik Səkinə. Bugün bir qrup şəxs Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində əlillik təyinatı ilə bağlı narazılıq ediblər. Ölkədə həyata keçirilən tədbirlər fonunda, yəni şəhid ailələri və qazilər üçün genişlənən sosial dəstək proqramları fonunda nazirlik qarşısına etiraz aksiyası keçirməyə gələnlərin məqsədləri nə idi? Sıradakı sujetimizi izləyək. Qazi. Dörd hərfli söz bizim üçün müqəddəs anlam ifadə edir. Bugün təsadüf deyil ki, xüsusilə vətən müharibəsindən sonra qazi adı gələndə hər kəs böyük ehtiram, hörmət göstərir. Bəli, vətən uğrunda döyüşmək, ölümə getmək və canından keçmək əsl qəhrəmanlıqdır. Və bugün vətəni, bayrağı uğrunda heç bir qarşılıq güdmədən, canını belə verməyə hazır vətən oğullarımız, elə qızlarımız da kifayət qədərdir. Ya qıracam, ya açarsa. Aç buranı, aç buranı, yakınacağım ben. Kırağa dön, kırağa dön, kırağa dön, kırağa dön. Ama təəssüf ki, bəzən belə də olurmuş. Qaziyəm deyib, qazi adına yaraşmayan, bu adı gözdən salanlara da rast gəlirik. Əsıl qazi odur ki, döyüş meydanında xalqının necə sevib, necə onun qeyrətini, namusunu çəkib, düşməni məhv edib, xalqını qoruyubsa, o bugünkü günü qaziliyinə də, xalqın içində, mədəniyyəti ilə xalqına, vətəninə xidmətini göstərməlidir. Kimsə bu qazi adına istifadə edirsə, bu qazilərin adına istifadə edib, nəsə artıq əsiyyə keçib, qazinin adına ləkə gətirsə, bu öz şərəfinə buraxırıq. Bununla bağlı biz də mübarizə aparırıq. Həqiqətən qazi adına istifadə eləmək olmaz, qətiyyən olmaz. Bəzi nüanslar var ki, hansı ki bu müqəddəs adı dəyərdən, hörmətdən salır. Bu, təbii ki, bir döyüşçü olaraq, həm Azərbaycan vətəndaşı olaraq məni çox məyus eləyir. Bugünkü gün dövlətimizin bizə göstərdiyi qayğı nəticəsində hər bir kəs layiq olduğu dəyəri alır. Aksiyanı təşkil edənlər Vəliyev Hacı Fəxrəddinoğlu və Cəfərov Qadir Habiloğludur. Kimdir bu şəxslər? Vəliyev Hacı Fəxrəddinoğlu Yasamal rayonunda yaşayır. İkinci dərəcə əlilliyinə görə 6600 manat sığorta ödənişi edilib. Prezidentin aylıq təqaüdü, yəni 350 manat və əlilliyə görə pensiya, yəni 617 manat, ümumilikdə 967 manat aylıq sosial ödəniş təyin edilib. Yaşat fondu tərəfindən 10.000 manat maddi yardım da göstərilib. Psixoloji reabilitasiyaya cəlb olunub. Milli Oftalmologiya Mərkəzində İsrailli həkim tərəfindən oftalmoloji xidmətlə təmin olunub. Atası əmək pensiyaçısıdır, qardaşı isə əmək müqaviləsi ilə ödənişli ictimai işlərə cəlb edilib. Hacı Vəliyev özü təklif olunan məşğulluq xidmətlərindən imtina edib. Cəfərov Qadir Habiloğlu Ağcabədi rayon sakinidir. Əlillik vəziyyətində olmadığı halda ona əlillik təyin edilməsini tələb edir. Ötən ay o Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinə gələrək onun əlillik vəziyyəti ilə bağlı verilmiş qərarı dəyişmək məqsədi ilə təhdid edici hərəkətlər edib, özünə xəsarət yetirməklə komissiyaya təzyiq göstərməyə çalışıb. Şəhid ailəsinin üzvləri və müharibə iştirakçılarından ibarət 100 mindən çox şəxsə 175 min xidmət göstərilib. Biz onları sadalasaq qeyd etmək lazımdır ki, 93 min şəxsə aylıq sosial ödənişlər təyin olunub. Postmüharibə dövründə 3500 şəhid ailəsi və müharibə əlilinə mənzillər verilib. Ümumilikdə 12500-dən çox şəhid ailəsi və müharibə əlilinə mənzillər verilib. 300 müharibə əlili yüksək texnologiyalı protezlərlə təmin edilib. 1400 müharibə əlili 18 mindən çox reabilitasiya vasitəsilə təmin edilib. 5000 ailə sosial psixoloji dəstəklə, 11 mindən çox vətəndaşımız aktiv məşğulluq tədbirləri ilə, özünü məşğulluq proqramı ilə demə proqramına cəlb edilib, onların məşğulluğuna dövlətin töhfəsi deməli olub. Qazilərin və şəhid ailələrinin məşğulluğun təminatı da aparılan işlərin əsas istiqamətlərindəndir. Mən Xocavənddə yaralanmışdım və evdə müalicə aldığım dövrdə tez-tez məşğulluq mərkəzindən zəng gəlirdi ki, işləyirsinizmi, işləmirsinizmi? Və hərbi xidməti bitirdikdən sonra da mən məşğulluq mərkəzinə müraciət elədim. Oradan da məni dost iş mərkəzinə yönləndirdilər. Dost iş mərkəzində bir həftəlik sınaq müddətini, təcrübə müddətini keçdikdən sonra artıq burada işlə təmin olundum. Vətən müharibəsində Cəbrayıl, Xocavənd, Füzuli istiqamətində döyüş aparmışıq. Buradan hər üç rayondan da medalım var. İşim bizə gələn sənədlər var, işçilərin məzuniyyət sənədləri, xəstəlik vərəqələri, ölüm haqqında sənədləri gəlir, vərəsəliklə bağlı. Bunları sistemə yerləşdirməkdir.
Müharibənin bitdiyi gündən bu yana şəhid ailəsi üzvləri, qazi və yaxınlarından ibarət 6400-dən çox şəxsin məşğulluq məsələsi həll edilib. Onlardan 4944-ü özünə məşğulluq proqramı ilə əhatə olunub. Kiçik biznes sahələri yaradılıb, 500-ə yaxın şəxs münasibi işlə, 1000 nəfər isə haqqı ödənilən ictimai işlərlə təmin edilib. Azərbaycanda turizmin inkişafı dövlət siyasətinin tərkib hissəsidir və iqtisadi tərəqqinin, rifahın mühüm amillərindən biri kimi qiymətləndirilir. Ölkəmizin turizm potensialını düzgün dəyərləndirmək üçün investisiya tələb edən kompleks tədbirlər həyata keçirilir. Pandemiyanın mənfi təsirlərindən sonra artıq bu sahədə canlanma müşahidə olunur. Mövzunu əməkdaşımız Vəfa Ağabalayeva davam etdirir. Turizm tükənməyən gəlir mənbəyidir. Bu sahənin gəlirləri bir sıra inkişaf etmiş ölkələrdə dövlət büdcəsinin formalaşmasında əsas faktordur. Bu baxımdan ölkəmizin də potensialı yüksəkdir. Artıq uzun zamandır ki, işlərə başlanılıb və uğurla davam edir. Reislərin bərpası, eyni zamanda ölkələr arasında olan məhdudiyyətin aradan qaldırılması, pandemiyanın demək olar ki, yəni bitmə üzrə olmasını nəzərə alsaq, yəni bugünkü gündə Azərbaycana turist axını qismən bərpa olub. Ölkəmizdə turizmin inkişafı ilə bağlı dövlət tərəfindən mühüm işlər görülür. Lakin turizm sənayesinin inkişafı daha çox özəl sektora aid olduğundan bu prosesdə onların yaxından iştirakı daha böyük əhəmiyyət kəsb edir. Hədəf isə bəllidir. Turistləri razı salmaq. Formula 1-ə baxmağa gəlmişəm. Mətbəxiniz çox dadlıdır. Adlarını bilmirəm. Səhv etmirəmsə, saç, qutablarınız möhtəşəmdir. Mən Texasdan gəlmişim. 2 həftədir artıq təbiətinizdən zövq alırıq. Hər yer tərtəmiz, gül çiçəkdir. Bir aydır buradayam. Qayıtmaq istəmirəm. O qədər möhtəşəm ölkəniz var. Bir yarışlarından sonra geri dönəcəm. İsraildən gəlmişik. Bir həftədir artıq ölkənizdəyik. Azərbaycanın bütün regionlarını gəzmişik. Tarix və müasir parklar, binalar çox gözəldir. Cümə günü gəlmişəm. Formula 1 həyəcanı məni Bakıya gətirib. Həyəcanlıyam. Bakı haqqında çox eşitmişdim. Artıq öz gözlərimlə möhtəşəmliyi görürəm. Prezident İlham Əliyev tərəfindən imzalanan sərəncamlar qəbul olunan dövlət proqramları Azərbaycanın turizm ölkəsinə çevrilməsi istiqamətində mühüm rol oynayır. Azərbaycanda getdikcə artan turist axınının tələbatını ödəyən müasir otellər şəbəkəsi, ictimai yaşayış obyektləri və xidmət sektorunun yaradılması dinamik inkişafın təməl xəttidir. Şübhə yoxdur ki, dövlətin bu sahəyə dəstəyi sayəsində Azərbaycan regionun turizm mərkəzi kimi mövqeyini daha da gücləndirəcək. Vəfa Ağabalayeva, Rauf Məmmədov, Niftulla Məmmədli, ASTV Xəbər. Azərbaycan televiziyası ilə Türkiyənin TRT kanalları arasında əməkdaşlıq davam edir. Əməkdaşlıq çərçivəsində ASTV-nin bir qrup əməkdaşı təcrübə mübadiləsində iştirak edir və iştirakçılar arasında əməkdaşımız Nuray Mustafa da var. Və bizim əməkdaşımız məhz Ankara'dan hazırladığı reportajını indi sizə təqdim edəcək. Bura TRT-də mərkəz xəbərlərinin hazırlandığı əsas xəbər otağıdır. Burada redaktorlar, müxbirlər eyni zamanda da bu şəkildə birbaşa yayımlar həyata keçirilir. Ümumiyyətlə, ASTV TRT əməkdaşlığı çərçivəsində bütün prosesə əyani şəkildə şahid edirik. TRT-nin təlim və araşdırma departamenti tərəfindən TİKA-nın dəstəyi ilə həyata keçirilən qabaqcıl multimedia texnikasına dair yerində təlim proqramı çərçivəsində təcrübə mübadiləsində 6 nəfər iştirak edir. İşletmelerde kriterlere uygulanmadığını konuşuyor. Özellikle yeni nesil medyada teknolojinin son aşamalarında sizi bilgi vermek amacıyla eğitimleri gerçekleştirdik. Təcrübə mübadiləsinin iştirakçıları TRT'nin xəbər və efir siyasətinə yaxından bələd olur. 2 həftədir TRT xəbər və TRT idmanda olduq. Buradakı montaj prosesiyle, yəni iş prosesiyle tanış olduq. Montaj proqramları bir başqadır, bizdəki bir başqadır. Biz bildiklərimizi onlara, onlar bildiklərini bizə öyrətdilər. Öyrəndiklərimiz və bildiklərimizi bölüşdük. Işıq televiziyada ən önəmli işlərdən biridir. Onları biz öyrənməyimiz daha vacibdir. Və gəldi, sağ olsunlar, TRT kanalı da bizə dəstək oldu. Görülən işlər iki ənənəvi media qurumunun inkişafına hesablanıb. Keçdiyimiz təcrübədən bizə qazansa, işin necə koordinasiya olunması
A'dan və son mərhələyə qədər iş prosesinin necə operativ aparılması qazancım oldu. Təcrübə mübadiləsi iyunun 4-ünə qədər davam edəcək. Burada biz bir neçə rejissor otağında olduq, xəbərlərin otağında olduq, TRT Sport'un rejissor otağında olduq və orada qurulan sistemlərlə tanış olduq, hansı ki daha rahat, daha asan yolları olduqlarını öyrəndik və bir çox rejissor dostlarımızla burada biz fikir mübadiləsi apardıq. Xatırladaq ki, ASTV TRT əməkdaşlığının ilk mərhələsi mart ayında baş tutmuşdu. Nuray Mustafa, Barış Bor, Həsən Əhmədov, ASTV Xəbər. Formula 1 Azərbaycan Qran Prisinə hazırlıq çərçivəsində trekin əhatə etdiyi ərazilərdə tikinti quraşdırma işləri sürətlə davam edir və yarışla bağlı daha bir neçə küçədə avtomobillərin hərəkəti məhdudlaşdırılır. Tikinti işlərinə aprelin əvvəlindən başlanılıb və nəzərdə tutulan qrafika uyğun aparılır. Tikinti quraşdırma işləri Bülbül prospektinin və Xəqani küçəsinin kəsişməsindən başlayıb bütün yarış trekini əhatə edir. Hazırda sayıca 5-ci böyük tribunanın tikintisi Aznəft meydanında həyata keçirilir. 3500 tutumu olan bu tribunada işlər iyun ayının 7-sində yekunlaşacaq. Yol kənarı təhlükəsizlik bariyerləri quraşdırılıb. Pitstop və paddok binasının tikintisi başa çatıb. Yolun uzunluğu 6 kilometrdir. Yarışdan əvvəl yollar test avtomobilləri ilə bir daha yoxlanılacaq. Nəticələri öyrənəndən sonra hazırlıqlar tamamlanacaq. Biz ayın 7-si səhərə də tam hazır olacaq. Yarışla bağlı paytaxtın bəzi yollarında nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Bununla bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsi müraciət edib. Şəhərə cənub istiqamətdən daxil olmaq istəyən sürücülərin hərəkət istiqamətləri dəyişdirilib. Belə ki, Aznəft dairəsinə mərkəzə daxil olan nəqliyyat vasitələri Lökbatan dairəsi 14-cü kilometrliyində Bakı 3-cü dairəvi, kənar dairəvi yolla hərəkət istiqamətləndirilmişdir. 7 Yasamal, 20 Yanvar dairəsi ilə mərkəzə doğru və eyni zamanda bugün axşamdan etibarən isə İstiqlaliyyət küçəsi ilə paralel və bitişən, kəsişən küçələrdə artıq hərəkətin məhdudlaşdırılması istiqamətində tədbirlər aparılacaqdır. Qeyd olunan küçə və prospektlərdə nəqliyyatın hərəkəti yalnız yarış bitdikdən sonra bərpa olunacaq. Elmir Məmmədov, Mədinə Həmidova, Emin Qəhrəmanzadə, ASTV Xəbər. Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçirilən 8-ci Muğam televiziya müsabiqəsi davam edir. Bugünkü dinləmələr Tərtərdə keçiriləcək. Proqram Azərbaycan Televiziyası və Mədəniyyət kanalı vasitəsilə canlı yayımlanacaq. Hazırlıq prosesi haqqında məlumatları isə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq çatdıracaq. Hər vaxtınız xeyir olsun Elnur. Eşidirik sizi, buyurun. Axşamınız xeyir olsun Dilara xanım, biz də sizi və bütün bizi izləyən tamaşaçılarımızı Tərtərdən salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi ölkədə sayca 8-ci olan televiziya Muğam müsabiqəsinin məhz final seçim turu bugün Tərtərdə keçirilir. Elə kadrlardan da görürsünüz ki, biz iştirakçıların oturduğu gözləmə otağındayıq və bir neçə dəqiqədən sonra artıq müsabiqəyə start veriləcək. 11 nəfərin qatıldığı bu müsabiqədə ələmə turu da gerçəkləşəcək və az yaşlılardan olan bir nəfər, böyüklərdən isə bir nəfər münsiflərin yüksək balını almayanlar müsabiqəni tərk edəcək. Onu da xüsus olaraq vurğulayım ki, məhz müsabiqə doğma kanalımız olan Azərbaycan Televiziyasının və Mədəniyyət kanalı tərəfindən canlı yayımlanacaq və bütün tamaşaçılarımızı Muğam müsabiqəsinin iştirakçılarına dəstək olmağa çağırırıq. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Təşəkkür edirik Elnur, hörmətli tamaşaçılar. Biz də sizinlə sağollaşırıq. Görüşmək ümidi ilə. Sağ olun, sağlıqla qalın.